Hörmətli vergi ödəyiciləri, nəzərinizə çatdırırıq ki, 22 aprel 2024-cü il tarixi cari ilin birinci rübü üzrə sadalanan bəyannamələrin təqdim olunmasının son günüdür. Sadələşdirilmiş vergi, xüsusi notarislar üzrə gəlir vergisi, muzlu işlə əlaqədar ödəmə mənbəyində tutulmalar üzrə vahid bəyannamə, ödəmə mənbəyində tutulan vergi, dövlət rüsumu haqqında hesabat, idman mərc oyunları, lotereyalar, habelə digər yarışlar və müsabiqələr üzrə gəlir vergisi. Həmçinin qeyd olunan tarixdən gec olmayaraq 2024-cü ilin mart ayı üzrə əlavə dəyər vergisi, aksizlər, yol vergisi, mədən vergisi, daşınmaz əmlakın təqdim edilməsi üzrə sadələşdirilmiş vergi, pul vəsaitlərinin nağd çıxarılmasına görə sadələşdirilmiş vergi bəyannamələri də vergi orqanına təqdim olunmalıdır. Xatırladırıq ki, hesabat dövrü üzrə vergi tutulan və ya vergidən azad olunan əməliyyatlar aparan vergi tutma obyektləri olan ödəyicilər tərəfindən hesabatın müəyyən edilən müddətdə təqdim olunmamasına görə 40 manat məbləğində maliyyə sanksiyası tətbiq olunur.